Səhər saatlarında Yevlax-Zaqatala-Gürcüstan avtomobil yolunda ağır tonajlı yük avtomobili aşıb. Hadisə yolun 124-cü kilometrliyində Zaqatala ərazisində qeydə alınıb. Sədiyar Dadaşov idarə etdiyi 24AC337 dövlət nömrə nişanlı yük avtomobili ilə hərəkətdə olarkən idarə etməni itirib və avtomobil yoldan çıxaraq aşıb. Xoşbəxtlikdən qəzadan sürücü xəsarətsiz ötüşüb. Faktla bağlı araşdırma aparılır. Qabağıma maşın çıxdı, stresi. Qabağdan gələn maşın. Qaçırtdım ki, sağa qaçsın, oynadı maşın açdı. Sol tərəf üzü.